Qavşaqlar. Necəsiz? Bugün sizlərlə biz Günəş sistemi planetləri, Günəş sistemi haqqında ümumi biliklərimizi təkrar eləyəcəyik. Deməli biz keçmişdik Günəş sistemi haqqında, planetlər haqqında ayrı-ayrılıqda məlumat əldə etmişdik. İndi bugün gəlib siz özünüz planetləri göstərəcəksiniz. Bir-bir onlar haqqında məlumatlarımızı yeniləyəsik, təkrar eləyəsik. Uşaqlar, lövhəyə gəlirik hamımız birlikdə. Bir-bir baxırıq, öyrənirik. Əli. Baxaq, Əli, günəş sistemi nəyə deyilirdi uşaqlar? Günəş və onun ətrafında fırlanan planetlər. Aha. Planetlər, başqa? Uşaqlar, baxırıq, burada biz bir sistem görürük. Günəş ətrafında dövr eləyən cisimlər görürük, düzdür mü? Günəş sistemi dedikdə, deməli biz burada nə görürük? Günəş ətrafında dövr eləyən planetləri biz izləyirik. Daha sonra baxın, məsələn burada biz dünyanın, yəni yer planetinin ətrafında dövr eləyən ay peykini görürük. Təbii peykimiz aydır. Yəni biz günəş sistemi dedikdə günəş, planetlər, onun ətrafında dövr eləyən peykləri və kiçik səma cisimləri. Biz burada bir asteroid qurşağını görürük. Asteroidlər, kometalar birlikdə əmələ gətirir günəş sistemini. Uşaqlar, hansı planetlər arasındaydı asteroid qurşağı? Mars və Jupiter planetlər arasında nəhəng bir asteroid qurşağı var. Aha, bəli. Gəlin planetlər haqqında bir-bir planetlərimizi araşdıraq, onların tərkibi, onlar haqqında məlumat əldə eləyək. Əli.
Hansıdır? Uran, mavi gezegen. Mavi rəngdirə nə edən uşaqlar? Metan Maraqlıdır uşaqlar. Evet. Sağ olun. Sağ olun.